tam mənasında cəzbedir. Təmir Daşnaküstün 100 ildən artıq yaradılan bir terror təşkilatçıdır. Onun nizamnaməsi var. Onun terrorla bağlı praktiki, belə desək, onların dilindən praktiki elmi konferansları keçirilir. Bunlara bağlı erməni kilisəsidir, bunlara bağlı erməni diasporasıdır, bunlara bağlı 6 dövlət və 6 terror təşkilatıdır və ən güclü dərin təşkilatdır və bu təşkilat Türkiyə Cümhuriyyətinin, yəni Osmanlının çöküşündə böyük rol oynayıb. Hal-hazırda da onların əsas məqsədi Ermənistan və Qarabağ istiqamətində, ümumiyyətlə Ermənistanın qərb sərhədlərində, şərq sərhədlərində, şimal və cənub sərhədlərində türkçülüyə qarşı yönələn ən rəzil, ən axmaq bir təşkilatdır. Ona görə onun hakimiyyətə gətirilməsi orada yeni formalaşan qrupların təzadlarıdır. Bilirsiniz necədir? 91-ci illər, 92-ci illər qədər, Fozalıya qədər eyni durum idi. Azərbaycan Laçın şəhərində yaşayırdı, həmin keçidi Laçın dəhlizindən azərbaycanlılar imkan vermirdi və onlar bu vəziyyətdə Xankəndi, Xocavənd, ətraf rayonlar və genişləndilər, Kəlbəcər və s. və s. Onlar bu praktikanı yaşayıblar ki, biz blokadada olub və sonradan müharibəni qalib gəlmişik. Onların son ümidləri, son çırpınışları 92-ci ildəki düşdüyü vəziyyətlərdən çıxdığı o yoldur. Onlar bilirlər ki, biz bundan çıxa bilər. Amma onlar hər şeyi düzgün hesablayıb, tarixi zərurətləri qiymətləndirə bilərlər. Bir şeyi düzgün hesablamayıblar ki, cənab prezident İlham Əliyev müharibənin bitdiyi saniyədən, kapitulyasiya aktını imzaladığı vaxtdan bu danışdığımız ana qədər ordumuzun güclənməsini, siyasi iqtisadi platformanı və dünya birliyinin buna yaxınlaşmasını qeyd edir efirlərdə bizə qarşı ikili standartlar və s. Biz bunu deyil. Amma qoşulmama hərəkatında olan proseslər, İslam konferanslarına, Misirdə olan görüşlərdə cənab prezident böyük dönüş edir dünya üzərində ki, istər Çindən də, digər ölkələrdən də, Şərqdən də, Qərbdən də, hər istiqamətdən gəlib Qarabağdakı vandal vəziyyətə, Ağdamın vəziyyətinə, o şəhərlərin dağıdılmasını görüb gediblər. 30 il ərzində biz bunu göstərə bilmədik. Ermənilər bunu bu informasiyanı da blokada vəziyyətində saxlamışlar. Onlar hər şeyi düzgün hesablaya bilərlər, qruplaşmalar yarada bilərlər. Bu 400 nəfərin arxasından biz 1000 nəfər, 2000 nəfər də görəcəyik, müşahidə edəcəyik. Amma 93-cü ilin, 92-ci ilin siyasi böhranı zamanı bizim hakimiyyət mübarizəsi oldu və torpaqlarımız qəsdən düşmənə təslim edildi və ulu öndərin hakimiyyətə gəlməsi də bu məsələlərin hamısı sonlandırıldı və Horadiz əməliyyatı keçirildi. Hər şey hesablaya bilərlər, amma bu iki məqamı onlar hesablaya bilmədilər. Azərbaycan xalqının birliyini, ordunun döyüş əzmini və 4 dənə revanş ediblər 2020-ci ildən bu günə qədər. Aldıqları zərbələri gizlədə. Son əməliyyatda 500 yaxın düşmən əskəri məhv edilir. Necə bu insanlar bunu təhlil edə bilmirlər? Demək ki, sıra vətəndaşlar, bir o studiyada olan həmkarımız çox gözəl qeyd edilir. Sıra vətəndaşlar artıq evlatlarını qoruması üçün Azərbaycan dövlətinə, erməni vətəndaşlarını qeyd edirəm, Azərbaycan dövlətinə müraciət etməlidirlər ki, Qarabağda onların da yaxaları əldən qutarsın, bu terror terror əməliyyatı keçirilib, bu Daşnaküstünün. Daşnaküstün 100 il Sovet hökuməti dövründə qadağan olunmuş bir part yox. Bu, yəni bunu biləsiniz. Çar Rusiyası da bunu qadağan edib. İndi nətər Daşnaküstünün nümayəndəsi açıq-aşkar gəlib qondarma rejimdə vəzifəyə təyin olunur. Bu, bizə birbaşa müharibə elanının təsdiqidir.